Salam dəyərli izləyicilərim, kanalıma xoş gəldiniz. Müğənni Murad Arif, xalq artisti Zülfiyə Xan Babayevanın qızı Dənizin məzun günündən özəl görüntülər paylaşıb. Ola yazır ki, Bakı Modern Təhsil Kompleksinin partisində səhnə alan Murad gecəni əfsanə kimi qiymətləndirib. Kadrlarda Xan Babayeva və evladının rəqsi də yer alıb. Həmin görüntüləri təqdim edirik. Buyurun, izləyin.